Qarabağ komandasının baş məşqçisi Qurban Qurbanov Şuşaya səfər edib. Xankəndi şəhərini binoklə seyr edən 51 yaşlı çalışdırıcı Şuşa işğal altında olarkən erməni futbolçu Henrikh Mıxtaryanın özü üçün tikdirdiyi villada olub. Bununla bağlı görüntüləri jurnalist Şakir Eminbəyli sosial şəbəkədə paylaşıb. Qeyd edək ki, Qurban Qurbanov Şuşaya səfəri zamanı həm də məsciddə namaz qılıb. Xatırladaq ki, daha əvvəl sosial şəbəkələrdə Qarabağın baş məşqçisinin Şuşaya səfəri ilə bağlı video paylaşılıb. 51 yaşlı mütəxəssis yolda olarkən leysan yağış və doluya düşüb.